Mənsur Məmmədov 50 əlliyə vətəndaşlara sosial yardım təşkil edir. Ucarın icra başçısı Mənsur Məmmədovun adı həmişə mediada qırmızı hərflərlə manşetləri bəzib. Əsas mövzuya keçməzdən öncə görək Mənsur Məmmədov necə qəlbi icra başçısı olub. Deməli, Məmmədovun rəsmi tərcümə halında yazılıb ki, 65-ci ildə doğulub 89-cu ildə Azərbaycan Politexnik İnstitutunu mühəndis texnologiya ixtisası üzrə bitirib və 2005-ci ildə Zərdab rayon icra hakimiyyətinin başçısı vəzifəsinə təyin edilib və salam. Bu nağıl filan deyil, cənab icra başçısının rəsmi biografiyasıdır. Bir soruşan yoxdur ki, ay adam, sən 16 il harda olmusan, nə iş görmüsən, harda çalışmısan, hansı işin qulpundan yapışmısan? Necə yəni, 16 il harda olduğu bilinməyən adam günün birində Zərdabın icra başçısı olur. Sonra 2007-ci ildə Göyçayın, 2015-ci ildə isə Ucarın başçısı təyin olunur və hazırda da bu vəzifədə çalışır. Həqiqətən bu adamın 16 il yerli dibli yox olması və qəfildən peyda olub icra başçısı olması möcüzədir. Möcüzə deyiləndə ki, Mənsur Məmmədov keçmiş nəqliyyat naziri Ziya Məmmədovun bacısı oğludur. Yəni 16 il bir yerə kül tökməyən adamın icra başçısı olmasının səbəbi də elə budur. Təsəvvür edirsiniz, bu adam Zərdabda, Göyçayda, indi də Ucarda 100 hektarlarla münbit torpaq sahələrini zəbt edib. Canını bu torpaqlar uğrunda qurban verən oğulların ailəsi 4-5 sot torpaq almaq üçün aylarla, illərlə idarə qapılarında yatırlar. Ancaq Məmmədov kimlər az qala rayonları zəbt ediblər. Bəli, Mənsur Məmmədov hələ Göyçayda icra başçısı olarkən rayonun Hüngültü kəndində 20 hektar əraziyə malik düzənliyi hasar alıb, orada villa malikanə tikdirib. Malikanə bağlı dekorativ ağaclar və cürbəcür meyvə ağacları ilə birlikdə böyük bir süni göl də yaradılıb. Villanın ətrafı 6 metr hündürlükdə hasarla əhatə olunub. Və ən dəhşətlisi odur ki, malikanənin ərazisində vertolyot helikopterin enib qalxması üçün xüsusi meydançı salınıb. İndi özünüz təsəvvür edin. Heç orta əsrlərdə kral ailələri belə əmlaka sahib deyildi. Digər tərəfdən rayonun icra başçısı kimdir? Hansı gəlir var ki, belə villa tikdirib. Görəsən, hasarın 6 metr hündürlükdə olması hansı ehtiyacdan yaranıb? 10 milyon dəyərində mülk tikdirən icra başçısının görəsən nə qədər əmlakı var? Bu boyda əmlakət sahibi olan Məmmədov 44 gün davam edən vətən müharibəsinin qəhrəmanını qəbul etməyə vaxt tapmır. Doğrudan da faciəli durumdur. Müharibə neçə aydır başa çatıb, ancaq icra başçısı qazini qəbul etmir, hər dəfə bir bəhanə tapır. Ən dəhşətlisi odur ki, bir neçə ay gedib gələndən sonra ailəsi qazini icra başçısı Mənsur Məmmədovun qəbuluna aparsa da başçı onlara koronada çıxıb geçsinlər, qəbul edə bilmərəm deyib qovub. Vallah, belə halları görəndə adam düşünür ki, belə icra başçılarını minalanmır. Sahəyə buraxmaq çox ədalətli olar. Bəli, Məmmədov bugünədək bir şəhid ailəsinin qazinin qapısını açmayıb. İcra başçısı gecə yatanda da torpaq qaralamaq barədə düşünür. Bir müddət əvvəl haqsızlıqdan bezən bir dəstə qadın Ucarda icra hakimiyyətinin binasına daxil olaraq onun sifətinə nələr deməmişdilər. Bir sözlə, icra başçısının şəhid ailələrinə, müharibə veteranlarına olan negativ münasibəti isə dözülməzdir. Məlumdur ki, Ucarda münbit torpaq sahəsi azdır. Onun da icra başçısı zəbt edib. İcra başçısı özünün sanki qullar dəstəsi var, sahələri əkib becərdirir, milyonlar qazanır, işçilərə isə qəhvəyi quruş verir. İcra başçısı prezidentin baramaçılığını inkişaf etdirməsi ilə bağlı təkliflərini də qulaq ardına verir. Rayondakı tut ağaclarını məhv edir. Bütün bunlar azmış kimi Mənsur Məmmədov rayonda komandası, məşğulluq mərkəzinin müdiri Samir Nuriyev, mərkəzi xəstəxananın baş həkimi Zeynal Bayramov, səhiyyə idarəsinin müdiri ilə birləşərək Səhiyyə Nazirliyindəki qohumun arxayın olduğu üçün kimə gəldi sosial yardım təşkil edir. Ancaq şərt belə olur, 6 ay sosial yardım Mənsur Məmmədovun dəstəsinə, 6 ay isə sahibinə çatır. Dövlətin imkansız şəxslərə verdiyi sosial kartların isə kimin cibində olduğunu bilmək üçün Mənsur Məmmədovdan soruşmaq kifayətdir. Ucardakı son acınacaqlı durum aydın oldu mu? Bircə o qalıb ki, gəlib Mənsur Məmmədovu dayısı Ziya Məmmədovla birgə aparsınlar. Səsləndirilən iddialarla bağlı adı çəkilən şəxslərində mövqeyini işıqlandırmağa hazırıq. Qeyd edək ki, xəbərlə bağlı məlumat gündəliyi baku.com saytında yer alıb.